Sponsor Baku City Hospital. Kadınlar arasında en çok rast gelinen onkoloji hastalıklardan biri süt vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital'ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan can sağlığı verilişi efirdədir. Bugün biz yaşlılarda ən sıx rast gəlinən göz xəstəlikləri haqqında söhbət aparacağıq. Qonağımız Baku City Hospital'ın cərrah oftalmoloqu Leyda Kazımovadır. Hoş gəlibsiniz, doktor. Təşəkkür edirəm. Və əgər həkimizlə əlaqə saxlamaq istəsəniz, 055-638-1184 nömrəsinə zəng edə bilərsiniz. Doktor, yaşlı pasiyentlərdə ən çox hansı göz xəstəliklərinə rast gəlirsiniz öz təcrübənizə görə? İlk öncə gəlin yaşlı sözü izah edək. Kim yaşlı sayılır? Hər kəs özünə cavan deyir, heç kim yaşı ilə razılaşmaq istəmir, amma təqvimə baxanda hər kəs öz yaşını bilir. Baxın, 40 yaş varsa artıq göz problemləri başlayır. 40 yaşa qədər anadan gəlmə göz patologiyaları olubsa, onlar hamısı ağırlaşır. Yaşlı deyəndə biz daha çox kimi nəzərdə tuturuq? 60 yaş və üzəri. Amma bəzi xəstəliklər var, artıq əvvəllər onlar 60 yaşında görünürdüsə, bugün daha tez yaşlarda özlərini bir üzə verir. Nə ilə əlaqədardır? Səbəbi nədir? Yanaşı gedən xəstəliklər. Yaşa bağlı makula degenerasiyası, bir elə xəstəlik var, AMD, yaşa bağlı makula degenerasiya və s. deyilir, makula distrofiya. Bu nədir? Gözün, toru qışanın görən sahəsi, sarı ləkənin vaxtından tez qocalmağı, məhv olmağı. Quru səhrada torpaq necə çartlayır? Toru qışanın mərkəzində də sarı ləkə o cür quruyub, çartlayır, görən hüceyrələr məhv olur və o nöqtə tamamilə quruyur. İnformasiyanın ışığı qəbul edə bilmir, insanın görməsi sürətlə inir. Bəzən də iki gözdə olur, bir gözdə yaşlı, bir gözdə quru forması müşahidə oluna bilər. Yaşlı forması yaxşı və ya pis deyil. Sadəcə yaşlı forması olanda biz ora müdaxilə edib müalicə məsləhət görə bilirik. Niyə indi daha tez, daha çox və daha ağır formada keçir? Çünki bu xəstəlik kimdə olur? Yanaşı şəkərli diabet və təzyiq xəstəliyi olan insanda. Əlavə, 2 il pandemiya şəraitində yaşadıq. Sürətlə keçən və ağır keçən infeksion və virus mənşəli proseslər orqanizmdə daimi iltihabi bir proses olaraq orqanizmdə qalır və bu xəstəlikləri biraz da şiddətləşir və mümkün mərtəbə ağırlaşdırır. Ona görə artıq burada yaşlı insanların göz patologiyaları yox, amma orta yaşda olan insanlarda daha ağırlaşmış göz xəstəlikləri desək daha doğru olar. Bir adamda əgər heç bir göz xəstəliyi olmasa belə, yaşa bağlı yenə gözdə yaranan problemlər olur, deyilmi? Əlbəttə. Ən sadə sayılan 40 yaş varsa, yenə deyim, təqvimlə 40 yaşınız varsa, yəni insanlar bacardığı qədər bu yaşı silirlər, kənardan görünməsin, amma təqvimdə 40 yaş varsa, insan yaxına pis görür, yaxına izləyə bilmir, hamını aldatsa belə özünü aldada bilmir. Yazanda ya telefonu izləyəndə bir məsafədə izləyir. Məsafəni seçməsə belə. Uzun müddət nəyəsə mütaliə edə bilmir. Bir müddətdən sonra baş ağrıları, qaşlarda olan ağırlıq, insan çox əsəbi olur, gərgin olur, hər şeyə qıcıqlanır, səbəbsiz tez yorğunluq və apatiya. Heç nə istəməmək bir hissi. Həvəssizlik. Həvəssizlik. Sevdiyi stolüstü oyunlarına belə həvəssiz olur. Şahmat oynamaq təklif edirlər, yox istəmirəm. Özü də bilmir, niyə istəmir. Çünki artıq göz əzəlləri gərgin, boyun əzəlləri gərgin, üzdə olan bütün əzəllərin gərgin olması ona imkan vermir. O lüks, relaks vəziyyəti olmur ki, onu istədiyi bir işlə məşğul olsun. 40 yaşından sonra hər kəs mütləq eynək taxmalıdır. Belə demək olarmı? 40 yaşından 40 yaşı daxil, hər kəs yaxına eynək taxmalıdır. İstisnalar var və bu istisnalara aid olan yeganə insanlar
anadan gəlmə uzağı zəif görən insanlardır. Hər bir pis şeyin bir müsbət tərəfi olduğu kimi də uzağa zəif görürdünüzsə, eynək taxırdınızsa, siz 40 yaşda yox, artıq 50 yaşınızda yaxına eynək taxacaqsınız. Bəzi insanlarda doktor deyirlər ki, mən yaxına görə bilmirəm, amma bunu həll edə bilirəm. Yəni, artıq deyək ki, mənim 45 yaşım var, kitab oxumuram, ehtiyacım yoxdur. Ona ancaq telefonda yazı yazmaq, mesaj yazmaq lazım olur. Onda da ekrana baxırsınız ki, 3-4 dəfə çox normadan böyüdülmüş ölçülərlə hərflər yazır. Deyir, amma idarə edirəm. Yəni, kimsə bu cür idarə etdiyini düşünürsə, eynəyə ehtiyac qalmır mı? Bilirsiniz mi, insanlar həyatlarını özlərinə uyğun seçirlər. Bəziləri də yaxını pis görürəm, heç bir işlə məşğul olmayacağım deyirlər, amma telefon insanlara bu komfortu təşkil etmir. Ən azı telefona görə yaxına yaxşı görməlidirlər. Yaxına zəif görmək alternativi bunun komfortu görmək deməkdir. Pasiyent bizə müraciət edəndə biz hətta sual veririk. Nə üçün yaxına yaxşı görmək istəyirsiniz? Bunun zərgarı var, bunun müəllimi var, bunun dərzisi var. Hətta mən dostlarımla nərd oynayacağım? Mən zəri görmürəm. Və ya mən domino oynamağı sevirəm. Ya xırda hansısa stol üstü kart oynayıram. Bu doğru deyil, amma İnsan bu cür müraciət edir və ona uyğun, o məsafəyə uyğun biz eynək təyin edirik. Nərd oynayırsa artıq bu məsafəni düşünüb, kitab oxuyursa bu məsafəni düşünüb ona eynək təyin etməliyik. Və biz həkim kimi ona məsləhət verə bilməliyik ki, bunu et, bunu etmə. Sadəcə yaxına görmə uzun müddətli və komfortlu görmə deməkdir. Bir 5 dəqiqə yaxşı gördüm, ondan bitdi deyil. Hətta heç bir iş görməyən, heç bir işi olmayan rəsmi olaraq işdən söhbət gedir. Amma bütün günü evin sağlamlığını, evin komfortunu təmin edən ev xanımları ən çətin işləri onlar görürlər. Onlar da yaxına tikiş-biçiş, mətbəxtdə olan düyü təmizləyirlər, düyünü bir-bir seçirlər. Evdə olan göyərti təmiz olsun deyə, xırda doğransı deyə ora çox diqqət yetirirlər və bunu əlbəttə eynəklə etmək lazımdır. Mütləqdir hətta deyərdim ki, yoxsa bir fəsad kimi baş ağrıları onları çox narahat edəcək. Bəzən də heç o düşünmürlər ki, baş ağrısı məsəbəbi budur. Ağıllarına gəlmir. Düşünmürlər. Bəli. Biz xəbər aldım, başım ağrıdı, gecə pis yatdım, yastığım narahat idi və s. və ilaxə bir çox bəhanələr tapırlar. Kimsə əgər uzağı rahat görmürsə, ona təklif edəndə ki, bəlkə bir oftalmoloq müayinəsinə keçəsən, bəlkə sənə bir eynə təyin etsinlər, deyir, yaxına görürəm, bu məni qani edir, uzağı görməsəm də olar. Deyir ki, uzaqdan kimsə gəlirsə, yaxınlaşanda salam verə bilir, çünki uzaqdan seçə bilmir, gələn kimdir, deyir, ehtiyacım yoxdur. Ehtiyacım yoxdur deyirsə, o deməkdir mi ki, həqiqətən həmin adama eynək lazım deyil? Yox, əlbəttə, ehtiyacı yoxdur deyə düşünər insan, amma fərqi yoxdur, mərkəzdə yaşayır, bölgədə yaşayır və ya hansı işlə məşğul olur, insanın yaxına da və uzağa da yaxşı görməsinə ehtiyac var və hətta insanın ayağında bir problem varsa, mən onsuz da piyada gəzmirəm, mənim uzun məsafə qət etməyə ehtiyacım yoxdur, o doğru bir kəlmə deyil. Var ehtiyacı edə bilmir deyə avtobusa minir, maşın istifadə edir, hətta məcbur qalıb bəzən taksi sifariş edir. Çünki edə bilmir, amma ehtiyacı var. Alternativ, daha asan yol, daha fiziki güc, fiziki enerji tələb etməyən yolları seçirik nədənsə. Bu da bir təmbəllikdən irəli gəlir. Yaşla əlaqədər yığdığımız, topladığımız lazımsız kilolarla əlaqələnir. Orqanizmdə olan bir çox xəstəliklərin fəsadı, toksik fəsadı, ağırlıq hissi, yorğunluq hissi onunla əlaqələnir, amma bu doğru deyil. Yaşla göz xəstəliklər niyə ağırlaşır? İnsanlar gəncliyində sağlamlığına fikir vermirlər. Bu, hər kəsə aiddir. Bu, artıq bir qanun, bir düsturdur. Amma yaş ötdükcə xəstəliklərə biz tab gətiririksə, onların qarşısında dura biliriksə, pasientlərə də bunu izah edirəm. Kiçik damarlar dura bilmir.
İnsan deyir ki, təzyiqim yüksəlir, mən rahatam, mən o təzyiqlə rahat yaşaya bilirəm. Ola bilər siz rahat yaşayırsınız, amma damarlar rahat yaşaya bilmirlər. Damarlarında dili yoxdur ki, desin ki, bu təzyiq mənim üçün çoxdur. Damar zədələnir, damar dağılır, damarın keçiriciliyi pozulur, divarları incəlir və nəticə olaraq artıq bir çox fəsadları görürük. İnsan ayağında olan patoloji damarlara da yenə dözə bilir. Onu bir məcbur olaraq bağlaya bilir, gizlədə bilir. Amma göz birbaşa görməni zədələyir deyə insan bunu gizlədə bilmir. Bir müddətə qədər, nə gözəl ki, iki gözümüz var. Daha yaxşı görən gözlə bir müddət idarə edir, amma bir yerə qədər. Biz günəşli ölkədə yaşayırıq. Bəli. Biz ekvatora yaxın olan bir ölkədə yaşayırıq. 12 ay da olmasa, ən azı 9 ay günəşli keçən bir atmosferdə, havada, iqlimdə yaşayırıq. İnsanın gözünü və mirvari suyunu yaradan birinci yerdə duran səbəb günəşdir. Bəli. Günəşə baxmıram, gözümüz zədələmir. Bu doğru bir kəlmə deyil. Bilavasitə gözümüzü zədələyir və amma Azərbaycanda günəş eynəyi taxan insanlar nə qədərdir? Orta yaşda olan insanlar neçə faizdir? Çox az. Bir kompleks yaşayırlar insanlar. Ayıbdır, nə deyərlər? Bəli. Daha modern görünərəm. Artıq kəlmə deyərlər. Əgər yaşı 50-ni keçibsə, yaşlıyam, mənə yaraşmaz deyərlər. Əziz izləyicilər, əziz nənələr, babalar, analar, atalar, bu eynəklər gözünüzü qorumaq üçündür. Onlar bir aksesuar deyil. Deyil. Bəzən də katarakta ameliyyatından sonra belə artıq orada katarakta bulanmış bir billurdur. Gözün damarının və görən sahəsinin qarşısında bir bulanıb. Onu hətta xaric edəndən sonra biz pasientlərə günəş eynəyi taxın deyə məsləhət veririk ki, toru qişada olan qatları bir az da qoruyaq. Axı, bu günəş eynəkləri yalnız günəşdən yox, Bakının küləyindən, havada olan kiçik yad cisimlərindən gözü də qoruyur. Ona görə, bax, bu stereotipləri dağıdıb, bu düşüncələrini artıq geridə qoymaq lazımdır. Gözü bacardığımız qədər qorumalıyıq. Günəş eynəklərindən gözümüz zəifdirsə, optik eynək taxmalıyıq. Hətta peşəkar idmanla məşğulsunuz və gözünüz zəif görürsə, burada artıq eynəyi çıxardıb futbol oynamaq, eynəyi çıxardıb badminton oynamaq və ya eynəyi çıxardıb bugün bir pasientim var idi, peşəkar velosiped sürür. Deyir ki, mən deyir, çıxardıb sürürüm. Bu nə qədər doğrudur? Bəs uzun məsafədə, daha uzaqda olan bir insanı görmürsə, bu doğru deyil. Optikalarda xüsusi eynəklər var. Hansı ki, həm peşəkar idmançı üçün də, həm eyni zamanda onun şüələrinin tərkibində optik bir yəni güc var. Şua sındırma gücü daxil edirlər və kifayət olur. Həm idman üçün lazımlıdır, eyni zamanda da zəif görürsə uzağı yaxınlaşdırır. Bəzi bizə tamaşaçılarımız yazır ki, mənim üçün şəkər 200 normadır. 200 mənim normamdır. Həmin tamaşaçıya biz yazanda ki, şəkərin öz norması var, sizin üçün xüsusi bir norma ola bilməz, 200 şəkər çoxdur, yenə gəlin biz sizi bir mütəxəssisə yönəldək deyə tamaşaçıya yazanda o deyir, xeyr, bu mənim normamdır, 200 də mən özümü çox normal hesab edirəm. Əgər bir pasient 200 şəkəri özü üçün norma hesab edirsə, düşünürsə ki, heç bir şikayətim yoxdur, heç bir şikayəti olmadığı halda belə yenə gözü zərər görürmü? Yəni, özünün xəbəri olmadan bir proses gedirmi gözdən? Düzdür, şəkərli diabet bir xəstəlik yox, amma həyat tərzimizdir desək belə, biz həkimlər anlayırıq ki, şəkərli diabetdən əziyyət çəkən insanlar başqa bir xalqdır, başqa bir millətdir. Onların normativlərini özləri təyin edirlər, doğru düzgünləri də özləri təyin edirlər və bir çox təsnifatları da fərqli qoyurlar. Biz anlasaq ki, onlar olmazları çətin qəbul edirlər. Onlar üçün qidanın da həm tərkibi, həm qədəri müxtəlifdir və ona gücləri belə çatmır onu korreksiya etməyə. Onlar şəkər olmazdılar. Onlar bunu edə bilmirlər deyə artıq təslim olublar.
iradələri yetmir. Stop deməyə kifayətdir, bu qədər mənə bəsdir, mənə olmaz, olsa daha ziyan olacaq. Onlar artıq silinib beyində və orqanizmdə belə silinibdir. Şəkərdən əziyyət çəkən insan qidasına fikir verməyəndə, deyəndə ki, dayı, bax, bu yeməyin əvəzinə deyil, mən şirin qəbul etmirəm. Deyirsən ki, bir stəkan qatıq belə, orqanizmdə sənə qlukoza kimi, şəkər kimi, şərbət kimi qəbul olunur. Bəli. Eynidir. Onlar inanmırlar. Deyirəm ki, orqanizmdə bir stəkan qatığı içirsinizsə, orqanizm düşünür ki, bir stəkan şərbət qəbul edibdir. Bir parça kağız belə qəbul etsəniz belə, orqanizm düşünəcək ki, o bir list şəkərin listidir. Parçalanacaq tamamilə qlukozaya qədər. Və artıq siz orqanizmi sübut etməyəcəksiniz ki, bu şirindir, şirin deyil və nədir. Nə qəbul olunursa, artıq parçalanır şəkər kimi. Ona görə qida rasionuna fikir vermək lazımdır, onun qədəri olmalıdır. Bunlar qəbul olunmur deyə bəzi məsləhətləri məcbur etmək lazımdır. Və şəkər xəstəsi şəkəri özü müalicə edə bilməz. Bu qeyri-mümkündür. Hər şəkər xəstəsinin endokrinoloq olmalıdır. Bunu deyirik və yorulmayacaq bu haqda deməyə. Qoyun pasientlər onlara endokrinoloq yox, şəkər həkimi desinlər. Amma hər şəkər pasientin bir şəkər həkimi olmalıdır. Bu mütləqdir. Bəli. Onu da qeyd edim ki, siz ironik dediniz. Birdən tamaşaçılarımız ciddi qəbul edərlər ki, yəni şəkər xəstələrinin öz norması var. Əslində şəkər xəstələrinin öz norması deyil. Ümumi bir norma var ki, şəkər xəstələri də ona diqqət etməlidir. Sualıma cavab verməlisiniz doktor. Yəni bir şəkər xəstəsi mənim üçün 200 normadır. Yaxud 200 şəkərdə heç bir şikayət yoxdur deyirsə, yenə gözündə fəsadlar yarana bilərmi? Yaranırmı? Əlbəttə, şəkərin bir dünya protokolu var, dünya norması var. Yalnız şəkərdən əziyyət çəkən insanların şəkəri normadan bir az artıq ola bilər, amma hamısı preparat altında, kontrol altında tənzimləməlidir. Və istəsə də, istəməsə də ikinci tip şəkər artıq 5 ildən sonra göz dibində patologiyalar verir. Nə kimi? İlk olaraq makulanın ödemi kimi görməni tədricən aşağı salan bir patologiyadır. Toru qişada yeni əmələ gəlmiş damarlar kimi, xırda qansızmalar kimi, böyük gözün içindəki maye, vitriusa yayılan qansızma kimi və daha çox qorxduğumuz gözün trombozu və torlu qışanın qopması kimi. Ən mümkün mərtəbə ağır bir prosesdə görmə sinirin atrofiyası və ikincili glaukoma kimi, ikincili qara su xəstəliyi kimi. Yenə bəzi şəkər xəstələri belə hesab edirlər ki, gözümdə problemlər yaşlaşandan sonra yaranacaqdır. Gənc şəkər xəstələrində də göz problemi yarana bilərmi, yoxsa göz problemi yaşa dolandan sonra baş verir? Gənc şəkərdən əziyyət çəkən birinci tip xəstələrdə göz patologiyaları daha çox, daha tez-tez rast gəlinir və daha ağır formalarda olur. Mən burada hamilə xanımlara da haqqında demək istəyirəm. Hamilə xanım birinci tip şəkərdən əziyyət çəkirsə, yəni gənc şəkərdən əziyyət çəkirsə, hamilə qalmada böyük bir problem yaşayır ana olmaqda. Və sonra da hamiləlik dövründə də çox aqressiv gedən şəkərli diabetin fəsadını biz görürük gözdə. Və bir də ki, şəkəri olmayan, amma ailəsində şəkərli diabetdən əziyyət çəkən xanımlarda hamiləlik dövründə histidion diabetdən əziyyət çəkirlər. Bu histidion diabet sərhəd şəkərin yüksəlməsi deyilir və yalnız hamiləlik dövründə özünü biruzə verir. Amma bir neçə hamiləlikdə özünü biruzə verdisə, bəzi artıq hamiləlikdən sonra da keçmədən bir şəkər xəstəliyi kimi qalır insanda. Gəldiyinizə görə təşəkkür edirəm. Çox sağ olun, doktor. Əziz tamaşaçılar, bizim qonağımız Baku City Hospitalın cərrah oftalmoloqu Leyda Kazımova idi. Əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 055 638 1184 nömrəsinə zəng edə bilərsiniz. Geyimə görə isə Voma Butikə təşəkkür edirəm. Mən sizinlə sağollaşıram. Efirimiz isə səhiyyə xəbərləri ilə davam edəcək.
Vaxtınız xeyir. Səhiyyə xəbərlərini izləyirsiniz. Bələdçiniz mənəm Günel İbadova. Baxaq görək ölkəmizdə və dünyada hansı vacib tip xəbərləri baş verib. 90-cı ildən sonra dünyaya gələnlərə Z nəsli deyirlər. Bilirsiniz ki, Z hərfi əlifbamızda sonuncudur. Görəsən bu təsadüfdürmü? Yoxsa bəşəriyyətin mövcud olduğu insanlıq həqiqətən də Z nəsli ilə tamamlanır? Növbəti gələn insanlar yarı robot olacaqmı? Ümumiyyətlə Z nəslinin həddindən artıq fərqli və heç bizə oxşamayan xüsusiyyətləri var. Onlardan biri də evdən qətiyyən çıxmaq istəmirlər. Hər işi onlayn görmək istəyirlər. Məhz bununla bağlı Cənubi Koreyada yeni qərar qəbul edilir. Bu qərara əsasən bu cür depressiyada olan uşaqlara, evdən çıxmaq istəməyən gənclərə hər ay $490 pul ödəniləcək. Səbəbi də nədir? Səbəbi də odur ki, həmin bu gənclər kifayət qədər hobbilərinə vaxt və vəsait ayıra bilsinlər. Psixoloji tərəfdən bu məsələnin aspektlərini isə xəbərimizdə izləyəcəksiniz. 1990-cı ildən sonra doğulanların 71%-i evdən çıxmağa imtina edir. Bu, Avstraliyada keçirilən bir sorğunun nəticələridir. Nadir hallarda evlərini tərk edən tənha gənclərlə bağlı narahatlıq bu yaxınlarda Cənubi Koreya hökumətinin depressiyaya düşmüş gənçləri yenidən cəmiyyətə qaytarmaq üçün aylıq $490 müavinət təklif etməyə sövq edib. Cənubi Koreyanın gender bərabərliyi və ailə nazirliyinin rəsmiləri 9 yaşından 24 yaşa qədər vətəndaşlar üçün nəzərdə tutulan bu məbləğin gənclərin sosial aktivliyinə dəstək olacağına ümid edir. Psixoloqlar isə evdən çıxmaq istəməyən, həyat eşqi, məqsədi olmayan uşaqların psixoloji vəziyyətini boşanmış ailələrdə özünü təsdiq etmək üçün valideyn fenomeninin sarsılmış olmağında görür. Bir qrup mütəxəssislər isə yalnız Koreyada deyil, bütün dünyada köhnə dəyərlərin qiymətdən salınmağında, yeni dəyərlərin isə formalaşmamağından yaranan boşluqda görür. Bahalı telefonu, maşını, oyun dəstəyi olmayan gənclər həyatda məşğuliyyət tapmır. Onlardan öncəki nəslin isə diplom aldığı ixtisas üzrə çalışmamağı, Z nəsli üçün ali təhsili lazımsız göstərir, deyə ekspertlər analiz edir. İstəsək də, istəməsək də, qəbul etməliyik ki, dünyanın yeni təfəkkürlü texnologiya nəsli fərqli düşünür və əlifbanın son hərfi ilə adı eyni olan Z nəsli, bəşəriyyət tarixinin tamamilə yeni növ robotlaşdırılmış virtual insanının əcdadı olaraq tarixdə qalacaq. Uzman pediatr Yalçın Mirzəyev deyir ki, qızılcaya yoluxduqdan sonra uzun müddət keçəndən sonra insanın bədənində xərçəng yaranma ehtimalı var. Görək, həkim bu fikirlərini nəyinə əsaslandırır? Bu yaxınlarda rusiyalı alimlər gələcəkdə xərçəngə səbəb olan infeksiyaların adını açıqlayıb. Bu siyahıda qızılca da olub. Səhiyyə televiziyasında qonaq olan uzman pediatr neonatoloq Yalçın Mirzəzadə sadalanan infeksiyaların mümkün patologiyalarına münasibət bildirib. Bu yayğınlıq demək olar ki, peyvəndsiz bütün insanların və risk qrupunda olan immun yetməzlikli hamilələr daxil bir çox insanların qızılca xəstəliyi ilə infeksiyalaşmasına səbəb olur. Sıxlıq artdıqca təbii ki, qızılcaya bağlı fəsadların da sıxlığı artır. Normal şərtlərdə qızılca əslində çox yüksək fəsad faizinə sahib olan bir xəstəlik deyil, amma xəstə insanların sayı artdıqca təbii ki, fəsadlarda daha çox görməyə başlayırıq. Qızılca bədəndə latent qalan bir mikrob deyil. Bədəndə olur, kəskin bir dövrə olur, o dövr keçdikdən sonra bədəndən atılır, çıxır. Sadəcə qızılcanın bədəndə yaratdığı bir uzun müddət bir fəsad var. Biz buna subakut sklerozan parensefalit deyirik ki, hansı ki uşaq insanlarda 20 il, 25 il, 30 il sonra bir anda beyində, beyin qışalarında ciddi zədə və müalicəsiz bir beyin xəstəliyi, nevrolojik bir xəstəliklə nəticələnə bilir. Ona görə sadəcə qızılca oldu, bitdi deyə düşünmək lazım deyil. Qızılcanı zamanında peyvəndlənib olmaması üçün əlimizdən gələn etməmiz lazımdır. Xərçəng yaradan viruslardan birisi deyil. Xərçəng yaradan viruslar uşaqlıq yaş qrupunda daha çox papiloma virus dediyimiz, Epstein-Barr virusu kimi dediyimiz viruslardır. Onlar biraz daha kəskin əlamətlərlə özünü göstərməklə bərabər xronikləşməyə meyilli olan xəstəliklərdir və tamamilə fərqli qrup viruslardır bunlar. Yalçın Mirzəzadə infeksion xəstəliklərin sağaldıqdan sonra da bədəndə uzun müddətli fəsadlar yaratdığını təsdiqləyib. Uzman pediatr məhz buna görə beynəlxalq normalar çərçivəsində tövsiyə edilən peyvəndlərin vaxtında vurulmağının vacibliyinə diqqət çəkib. Apteklərdə satılan hamiləlik testlərinin yeniləri ilə bağlı maraqlı fikirlər yaranıb və bir çox sosial şəbəkələrdə bu testlərin həm də gələcək övladınızın qız və ya oğlan olmağı ilə bağlı suallarınızı da cavablandırdığını deyirlər. Amma baxaq görək, mütəxəssislər bu fikirlə razıdırlarmı? Ümumiyyətlə, bu testlərə əsasən gələcək uşağın cinsini müəyyən etmək olarmı? Bununla bağlı Gülnar Əliyeva danışıb, baxaq görək, ginekoloq nələrə diqqət çəkib?
Yeni növ mavi və qırmızı haşiyələnən hamiləlik testləri ilə gələcək körpənizin cinsini ev şəraitində öyrənmək olarmı? Bu testlərin proqnozlarında həqiqilik payı nə qədərdir? Hamiləlik testləri sidikdə xorionik qonadotropin miqdarını müəyyən edir. Əgər nəticə müsbətdirsə, qadın hamilə olduğunu anlayır. Lakin son zamanlar sosial şəbəkələrdə uşağın cinsiyyətinin müəyyən edilməsi üçün testlərin satışının şahidi oluruq. Bu testlərin nə dərəcədə doğru olduğu ilə bağlı City Hospitalın həkimi ginekoloq Gülnar Əliyeva öz fikirlərini bildirib. Son illər doğulacaq körpənin cinsinin təyin edilməsinə aid çoxsaylı testlər təklif olunmuşdur. Lakin bu testlərin heç bir elmi əsası yoxdur. Yəni sübut olunmuş təbabətdə öz təsdiqini tapmayıb. Düzdür, hamiləliyin erkən və müddətində, lap erkən vaxtlarda qanda neytrofil leukocitlərin quruluşuna görə, yəni ana qanına sızmış dölü neytrofillərin quruluşuna görə bəzi sidiyə qoyulmuş testlərin vasitəsilə cinsin təyin olunmasına aid çoxsaylı məlumatlar var. Amma sübut edilmiş təbabətdə buna aid geniş tədqiqat işlər olmadığına görə bu bir o qədər yüksək informativ hesab olunmur. Hamiləliyin erkən müddətində yüksək tezliklə bəzi testlər var ki, məsəl üçün qeyri-invaziv testlərə aiddir. Bu, bəzi xromosom patologiyalarının erkən aşkarlamağa xidmət edir, məsələn, NIP testi. Onunla müəyyən qədər demək olar ki, yüksək tezliklə Y xromosomunun fragmentini təyin etməklə demək olar ki, oğlan uşağı dünyaya gələcək, amma bunlar haqqında da geniş sübut olunmuş təbabətdə məlumatlar yoxdur. Ginekoloq həmçinin cinsin əvvəldən təyin edilməsinə etiraz edib. Gülnar Əliyeva ailələrin oğlan uşağı istəməyi nəticəsində qız övladlarının sayının azalmasından və təbiət balansının pozulmağından narahatlığını bildirib. Səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini izləmək üçün isə sağlamolun.az saytına daxil ola bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın. Sponsor Baku City Hospital.